hamısı ciyarlarımızdadır. Baba, neçə ildi biz bunu belə yaşayırıq. Baxın. Bu ağaçlar hamısı sudur. Görsünüz. Bunu özüm çəkdim ki, görsədim. Baxın, neçə illərdə biz artıq bu vəziyyətdə yaşayırıq. Gəncə sakini Rufan Qasımov Kanal 13-ə şikayət ünvanlayıb. Şikayətinin sözlərinə görə yaşadığı ev acınacaqlı durumdadır. 5 uşaq atası bildirir ki, o problemi ilə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də diqqətdən kənar qalıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Qasımov Rufan, Gəncə şəhərində Bakı küçəsi 1-də yaşayıram. 5 oğul atasıyam. Bax, bu videonu yağışlı havada çəkdim ki, başda prezident olmaqla bütün məmurlar və vəzifəli insanlar görsün ki, bu gələcəyin 5 əsgəri nə vəziyyətdə yaşayır. Baxın. Görsünüz, bütün yağış bura yağır. Baxın, bunun hamısı ciyarlarımızdadır. Baxın, neçə ildi biz bunu belə yaşayırıq. Baxın. Bu ağaçlar hamısı sudur. Görsünüz. Bunu özüm çəkdim ki, görsədim. Baxın, neçə illərdə biz artıq bu vəziyyətdə yaşayırıq. Düzdür, bundan əvvəl videomda yayımlanandan sonra Gəncə şəhər icra başçısı müavinini nümayəndələri göndərdi. Gəldilər, baxdılar. Söz verdilər ki, torpaq yeri və 2 otaq tikib verəcəklər. Baxın, görün, yağış yağır, görün, burada nələr baş verir. Bu yağışlı vəziyyətdə çəkdim, görsədəm ki, tez bir zamanda Prezident İlham Əliyev evlə təmin etsin bu körpələri. Görün, nə vəziyyətdir, baxın. Görsünüz. Görün, bu bizim yaşayışımıza baxın. 5 uşaqdan neçə ildir bu burada yaşayırıq. Bütün hər yerdən su damır. Bu vəziyyətdə yaşayır, bu körpələr. Mən xahiş edirəm ki, Prezident İlham Əliyev tezliklə, yəni bu işi tezləşdirsin, bizi evlə təmin eləsin.